müşahidələrin nəticəsində bağlı bizlə birbaşa kontaktda olublar. Onların hamısının fikri ondan ibarət idi ki, seçicilərin aktivliyi ümumiyyətlə belə çox görünməmiş bir səviyyədədir. Yəni bu hesab edirəm ki, çox gözəl bir göstəricidir ki, biz bilirsiniz ki, hamımız gözümüz Azərbaycan vətəndaşları əmin idi ki, indiki Azərbaycan vətəndaşları çox böyük ruh yüksəkliyinlə bu seçkilərə gedir. Çünki artıq bu qələbələr özünün sözünü deyibdir. Və onu biz, mənim üçün çox xoş idi onların hər birindən işitmək. Gözdə mübaliğəsiz deyə bilərəm ki, hər biri deyirdi, xüsusi vurgulayırdı. Sonra aşağı seçki komissiyalarının peşəkarlığını xüsusi vurgulayırdılar. İndi bizim komissiya sədrlərindən bir neçəsi məntəqələrin bağlanması ondan sonra demək baş verən hadisələr protokolların tərtib olunmasını birbaşa müşahidə ediblər və mənə çox yüksək fikirlər bildirdilər ki, çox açıq şəkildə hamısı orada insanların qabağında sayılırdı.